Salam, hər vaxtınız xeyir olsun, əziz bumuran media tamaşaçıları. Sizinlə görüşə gəlmişik yenidən və sizinlə Elçənancada. Bugünkü qonağımız təənnüb kəssizliyi üzrə ekspert İlham İsmailovdur. İlham bəylə gündəmin əsas mövzuları, Türkiyə silahlı qüvvələrinin Azərbaycanına gəlməsi, regionda baş verənləri və təbii ki, toz hadisələri ilə bunların əlaqəsini müzakirə edəcəyik. E, xatırladım ki, kanalımızın 070 392 82 82 sayılı WhatsApp nömrəsi də sizin xidmətinizdədir. Ayhan bəy, xoş gördük. Hoş gördük. Təşəkkür edirəm dəvətə görə. E, Ayhan bəy, ik sualım belə başlayaq sizin bugünkü statusunuzdan. Çox maraqlı bagdə, status idi. E, Paşanyanın Tanayarla belə deyim danışığı barədə status qoymusunuz. Təماشaçılarımıza həm statusu ilə bir xatırlatma edib və o barədə də danışardı. Bilirsiniz, daha doğrusu toz hadisələrindən başlamalıyıq. Çünki toz hadisələri çox yerə yozurlar. Yəni ki, beynəlxalq aləmdə, xüsusilə Türkiyədə tox ki, ən çox oradan keçən kommunikasiya xətləri ilə bağlı hə. olaraq ki, deyirlər ki, buradan boru xəttləri, qaz və neft boru kəmərləri keçir stəliş Bakı-Tiflis, Ərzurum, Bakı-Tiflis, Qars dəmir yolları keçir. Yəni toz çoxdur. Oradan da o mənada çox əhəmiyyətli bir dia polit coğrafyası var bu öz yerində. Yəni toz hadisələri fikirləşək ki, Rusiyanın nə dərəcədə xeyrinə idi? Hmm. E, Rusya qoşunlarını gətir sərhəddə yerləşdirərdim. Onsuz da Türkiyənin sərhədlərində var, hava limanında sərhədlərində var, amma Ermənistan-Azərbaycan dövlət sərhədində rus qoşunları yoxdur. Bəki fikirləşirlərdi ki, Rusiya qoşunları gətirmək istəyir. Lakin tədricən Erməni cəmiyyətində gedən proseslər göstərdi ki, burada daha çox başqa maraq var. Bu birmənalı olaraq Erməni təxribatıdır. Yəni ki, fikirləşək ki, yox, biz atəş keçisi pozmuşuq, onlar bizə cavab verilir yox. Bu birmənalı şəkildə Erməni təxribatıdır və bu təxribat törədən də müdafiə naziri Tonayan. Əvvelə Tonayanla Paşinyan arasında münasibətlər get-gedi sərinliyi və bu sərinləməyin münasibətinin əsası nədir? Siz bilirsiniz ki, ümumiyyətlə məxməri inqilab baş verəndən sonra Paşinyana Moskvanın belə münasibəti dəyişməyib. Necə mənfi münasibət formalaşıbsa, dəyişmədi. Fikirləşdirirlər ki, bəli, Ermənlər 200 ildə oynadıqları Qafqazda rolu kim olmasından asıl olmayaraq, yəni ölkənin başında kimin olmunduğuna baxmayaraq, onların tapşırıqlarını yerinə yetirəcək, onların mövqelərindən çıxış edəcək. Amma görürlər ki, yox, bir o qədər də dəv, məsəl üçün, xüsusilə Ermənistan mətbuatında anti-rus təbliqatının genişlənməsi, səfirliklərin qarşısında çıxışlar, yəcəzdə isə kimin düzü 2016-da baş vermişdi. Hətta ayrı-ayrılıqda Rusiya qarşı bir xüsusi ittihamlar irəli sürməyi, e, ayrıca bütün bir saytlar başcañca anti-Rusiya mövqeyindədirlər. Bütün bunların fonunda görürlər ki, məsələn, Paşinyanın da mövqeyində Rusiya yaxınlığının Elə bir xüsusi əlamətləri yoxdur. Beləüzdə göstərir ki, bəli biz beləy yeri gəlmişkən onu deyim ki, bir 4 gün bundan qabaq onun e, Rusiyanın RBK kanalına verdiyi müsahibəsində də məsələni artıq özünə gələn təhlükənin Rusiyadan istilidir və ona görə də dedi ki, bilirsiz nə var? Rusiyada anlamalıdılar ki, başa düşməlidir dilər ki, elə bilincə də deyilir ifadəsi. Anlamalıdılar ki, e, Ermənistan ə e, e, burada nə Terpetranyan, nə Sarkisyan, nə Koçaryan, nə Paşinyan Rusiyanın dostu deyil. Rusiyanın müttəfiqi və dostu erməni xalqıdır. Yəni ifadəsinin fikri o ümumiyyətlə belə bir ə e, belə bir şahmatda bir at gedişi deyirlər. Belə bir gedişləri, yəni ki, mənimlə fikirləşməyin. Dost biz yonsu da bilirik ki, burada böyük bir Cənubi Qafqazda Ermənistan marağı və Ermənlilərin oynadığı rol tamamilə başqa cürdü. Ona görə də bu Tovuz hadisələrində də müda müdafiə nasiri buna hazırlaşmışdı. Həm Paşinyanla münasibətlərində gərginlik, həm də Rusiyanın son vaxtlar ona stavkaç belə də arxalanmağı var. Davit Tonayana. Bilirsiniz niyədir? Məs Davit Tonayana Darittan ayan, ee Rusya çox istəyirdi ki, əvvəllər Koçaryanı görə yenidən dilə bilərlərmi. Gördülər ki, yox. Keçmiş Qarabağ qlanına erməni cəmiyyətində ümumiyyətlə bir nifrət var və onu mümkünçüz edir. Onlardan kiminsə yenidən revanş götürməsini mümkünçüz edir. Bunu gördülər. Ondan sonra özlərinə yaxın olan və Moskvada təhsil alan Milli Təhlükəsizlik Xidmətinin rəisi Artur Manesyan var. Keçmiş deyə bilərlər artıq. Onunla onu irəli çəkdilər. Yəni istifa verdi, Paşinyanla müxalif olduğunu bildirdi, Vətən Partiyası adı, Vətənnadlı partiya yaratdı. Amma Rusiya görür ki, bu o da o effekti vermir. Bu gənc, təcrübəsiz adam hələ Ermənistanda o dərəcədə qəbul olunmur. Üstəlik Paşinyan nə qədər də müəyyən reytinqlərini itirsə də, hələ də kütlədə, erməni kütləsində müəyyən bir reytinqi qalır. O bunu surublara kim lazımdı? Hə, həm əlimdə güc var, həm də özünü bir qəhrəman kimi göstərmək istəyirəm. Azərbaycanın yeni ərazilər işğal eləyəcəm, yeni ərazilər tutacağam. Belə bir adam müdafiəni azəri tonayandır. Və tovoz məsələsində mən yanılıram ki, Rusiyanın məni razılaşması vardı. Yəni çünki siz də ondan bir o qəhrəman obrazını yaratmaq lazımdı, amma sərhəddəki məsələlər hələ qəhrəman obraz yaratmağa kifayət eləməyir bizim söhbətimizdən arxası üzrədir. Yəni ki, geri gəlmişdən mən Paşinyan Tonaya münasibətlərinin ayın 15-ində hələ toz belədək döyüşləri səngiməmiş bir müzakirəsi oldu və müzakirənin videosu var. Düz erməni dilindədir. Hə, orada o müzakirədə çox qəribə bir dialoq gedib. İç baxışdansa ki, demokratik dialoq gedir. Yəni Cəmiət bilir ki, mən sual verirəm və əsəblə sual vermir, sakitcə sual verir Paşinyan ki, Bəlkə Azərbaycan tərəf o maşını götürməyə gəlmişdi. Niyə atəş açdınız onlara? Hı -hı. Yəni fikir verin, sakit şəkildə deyirəm məsələni, amma burada bir məsələni demək istəyirəm ki, sən eləmisən və burada bütün məsuliyyət də sənin üzərindədir. Hə faktiki olaraq amma bizim canlı itkidən, həm sayı, həm sanbal hesabına general itirməyənlə bizim itkilərimiz erməni cəmiyyətində bilisiz nə yaradı? Biraz uğur qazanmışıq sanki elə bir e, e, belə bir rəy formalaşdırıb onlarda. Əksinə Paşinyanın da biraz passivliyi erməni cəmiyyətindəki bu niyə belə zəifə aparır özünü? Tonan bir növ qabağa çıxıbdı. Və Moskvanın necə deyirlər, alternativ axtarırdı. Moskva kiməsə belə bir stafqa eləmək istiyi idi, arxallamaq istiyi idi. Həmin namizəd Tonoyan. Yəni ki, bu, yenə deyirəm, bu Teçmənin gəldim qənaət deyir. Bu Ermənistan siyasətçilərinin əksəriyyətini gəldiyi qənaət ki, faktiki olaraq Ermənistanda hakimiyyət orqunda mübarizənin bir hissəsidir Tovuz hadisələri daxilidir. Və burada Rusiya kimə stafqa eləyir? Kreml kimə stafqa eləyir? Tonoyana. İrəm bey, onda belə bir e, sual çıxır ortaya. Deməli, e, Ermənistan daxilində də Rusiya e, oyunlar oynayır. Yəni tək regionda yox, həm də e, Ermənistan daxilində. Çünki bir müddət öncə e, Koçaryana görə də Paşinyanın üzərinə gedirdi Rusiya dövləti. Tamamilə də doğrudur. Rusiyanın Cənubi Qafqaz siyasətində Erməni həmişə baş roldadır. Evet. Çünki dağdızır rolu var onun. Rusiyada o lazımdır. Ermənistanın dağ qurucu bir rolu olması yoxdur. O dağıdıcı roludur. O dağıtmaqda Rusiyaya təziq vasitəsidir, təsir vasitəsidir bir yerdə qalan e, qonşu ölkələri. Birinci növbədə təbii ki bizə, Türkiyəyə indi Gürcüstanla da cavab xeyri də onların hansıvər münasibətləri varsa, amma onu Qarabağ məsələsi bitməyincə onu körlükləmə istənilər. Yəni gözlərini ikinci cəh başmaq istənilər. Gürcüstan da simvoldur. Hə, çünki cəmi 2 quru yolları var da, biri İran, biri də Gürcüstan. Başqa quru yolları yoxdur. Bulara kiməsə çıxışları olsunlar. Onu siz düz, düz deyirsiniz. Yəni ki daxildə o Rusiya həmişə alternativ variantlar axtarıb, üstə ilə Paşinyan gələndən bəri. Amma yenə deyirəm, Paşinyanın birdən birə fikir verək də, Paşinyanı yıxmağın ən asan yollarından biri Qarabağ məsələsidir. Yəni Qarabağdır. Tutaq ki Rusiya ən azı neytral vəziyyətdə qalsa və hətta ki bizə köməkləsə hansısa bir formada elə onu köməyir neytral qalmaqdadır əslində. Qalsa və biz hansısa bir yaşayış məntəqələrini azad etsək, Ermənistanı Qarabağ belədəki klanı ilə birləşib göndərə bilər onu istefaya. Amma bu rus sistemdir. Yəni ki, biz uğur qazanırıq axı burada onda. Elə deyil. Paşinyan dəyişir. Paşinyanın yerinə gələn adam nə edəcək? Cəmiyyətdə nüfuzunu möhkəmləndirmək üçün görək Qarabağdan nəseləsin axı. Qarabağdan nəseləmək üçün yenidən müharibə deməkdir. Yenidən müharibə Rusiya heçcür sərf eləmir. Ortada Suriya var, Liviya var, Ukrayna var, Moldova var, Gürcüstan var. Hələ daha nələr var? Belədir ki, əl altından görünən təki Çin sərhədində hələ nələr olacaqdır ə orta Asiya da neler olacaqdı bilinmir. Bil. Bütün bunlar hamısının fonunda Rusiya təzələrinə müharibəyə girişmək, yeni bir cəbhə açmaq niyyətindədir. Ona görə də çalışır ki, məsələn, elə Ermənistan daxilində bu məsələlər həll olasın. Nəyinki Azərbaycanı kömək etmək və s. Yeri gəlmişkən elə Qara Qabaq məsələlərindən danışdıq. Çox e, Tovuz hadisələrindən sonra, mən bunu Tovuz hadisələri demiməndə, Tovuz müdafiəsindən sonra Bu faktıq olaraq biz müdafiə olunurduq da. Yəni onlar hücum elədilər. Açıq deyim, onların məqsədi bizdən torpaq almaq deyil ha. Nə də bizim məqsədimiz onlardan torpaq almaq deyil. Kimsə fikirləşir ki, "Va gördünüz torpaq vermədi." Bu torpaq almaq məsələsi deyil. Bu bir təxribatdır, sonra da mövqe dəyişləri gedir. Mövqe dəyişlərində itkilər baş verir. Yəni ki, deyək ki, kimsə hücum edir, quru qoşunla bizdən torpaq alırlar, elə söhbət yoxdur orada. Ona görə də bəzi insanlar belə biz nə təridə bu çox ucuz bir təbliğatla məşğuldular ki, hə biz gördüz torpaq vermədik. Yə hə, torpaq söhbəti deyil. Burda təxribat və tovuza qarşı belə də ki, atışlar, mövqey döyüşləri bu tovoz müdafiəsidir. Və biz müdafiədə belə də ki, biz torpaq verəsi deildik və bir şey deildi. Bu oldu, amma özüm canlı itkilərimiz oldu, Ermənindən düşməndən çox oldu. Bilirsiniz necədir? rəsmi formasiyanı demək lazımdır. Burada biz o qədər deyək ki, erməniləri gizlədirik. Məndə ordan bir deyək ki, biz gizlədirik. Biz nəyi gizlətmişik? Hamımız bilirik ki, şəhərlərimiz kimdir, hərbiçilərdən kimdir, mülki vətəndaş kimdir, 73 yaşlı kişi. Bunu bilirik. Ayrı bir öləni gizlətmək necə mümkün ola bilər? Ha, bizim cəmiyyətdən özə cəmiyyət bir mənalı deyil də. Bunun müxalifəti var, flanı var, başqa şeyi var. Mediyası var. E, mediyası var. E, tam azad olmasa da hər halda var. Ən azı sosial şəbəkələr var. Bunu gizlətmək mümkün deyil. Nə o cəmiyyətdə, nə bu cəmiyyətdə mümkün deyil. Ona görə də rəsmi informasiyanı qoyanda ortalığa nə əmələ gəlir? Ha hə, bizdə 12 hərbi cəhədə olub, onlarda 5 hərbi cəhədə olubdur. Amma bizim sanbalımız da var axı sülh generalın itkisi çox ağır itkidir və inan bizdə yaranan bütün qəzəb və digər bütün o küçə yürüşləri bütün bunlar hamısı generalın ölümü ilə bağlıdır. Bax biz e, aprel döyüşlərində ki e, məsələ ilə fikir müqayisə edək. Niyə aprel döyüşlərində məs e, ki küçələrə çıxılmadı? Küçələrə yalnız belədəki ki gələn şəhidlərin heyitlərini qarşılamaq məsələsi oldu. Yəni indiki kimi olmadı. Yəni cəmiyyəti birləyəcə mə Avropada, dünyada gördünüz də necə rezonans verdi. Bütün bunlar hamısı general itki ilə bağlıdır. Biləsiz. Yəni bizim sanbal itkimiz də baş verdi. Təkcə sayitkimiz yox. Bütün bunlar hamısı onu göstərdi ki E, cəmiyyətdə bir e, o nəsədə o, o bizim o tovoz müdafiəsına görə gətirdilər məsəl tovoz müdafiəsi və bizim itkilərimiz oldu. Ona görə də cəmiyyət e, məsələn aprel döyüşlərində biz ən azı bilirdik ki, iki yüksəli almışdıq deyən bir rahatçılığımız vardı və bilirdik ki, konkret hallardan da ölənlər var, çoxdu və sair-əsər. Bunlar amma indi biz ona görə müdafiə edirik ki, biz müdafiə orunduq. Amma bu məsələ bu proses birəs yanğı doğurdu. O dərəcədə yanğı doğurdu ki, artıq beynəxah yanğı doğurdu. Siz özünüz gördünüz ki, harda Azərbaycanlı varsa, orada Qaraqabğ gündəmdə oldu və bu çox yaxşı haldır. Xüsusilə gənclərin olması. O mənada yaxşı haldır ki, insanlar biz fikirləşirik. Qaçıq mən də fikirləşirəm. Görəsən indiki nəsil Qarabağı necə fikirləşəcək? Necə hə, olacaqdı bu cünnəslər? Hə, belə bir şeydir. Amma çox yaxşı ki, yəni ki, bu heçincə şərəf məsələsidir, ləyaqət məsələsidir. Həm fərdi olaraq, həm millətin şərəfi və ləyaqəti olaraq belə də ki, millətimiz, hətta bizim dilimizi bilməyən mən gördüm, amma Azərbaycanlıdılar ə balaca uşaqlar yenə də əllərində Azərbaycanın bayrağını tutublar, xarici də dayanıblar. Bunlar düz yerində. Bunun ən böyük mənfi tərəfi həm də oldu ki, müsbət tərəfləri də var bu işin. Biz çox böyük qardaş ölkədən böyük indiyə nə qədər görmədiyimiz dəstəyi gördük. Həm bəyanat dəstəyini gördük bütün hər tərəflidir belə də beynəlxalq dəstəyi gördüyü sözün rəqəmindasında Türkiyənin Pakistanın simasında gördük ki bu məsələdə bu çox fərqlidir. Türkiyə bu mövqeyi əvvəlki mövqelərindən çox fərqlidir. Yəni xüsusi qətiyyət var burda. Ən azı burda qətiyyət var və bu qətiyyəti dəyərləndirmək lazımdır. Amma təbii ki bu qətiyyəti kim də görür, düşmən də görür. Düşmənin havadarı da görür elə deyilmi Əli. düşmənin havadarı da görürsün funda istəməz ki burada möhkəmlənsin bu coğrafiyada möhkəmlənsin söz sahibi olsun çünki addım addım gəlir maksimum çalışırlar ki əleyhinə işləsinlər hətta daha belə deyək də, də, də Aya Sofiya'nın açılmasından tutmuş hər şeyə qədər əleyhinə getmək istəyirlər bu vəziyyətlərdən istifadə eləmək istəyirlər amma çox gözəl ki çox yaxşı ki çox qəti qərarlar qəbul olundu nə oldu bizdə Türkiyə və Azərbaycanın e, bilici hərbi təlimləri. Bu artıq əvvəlki kimi təkcə Naxçıvanla kifayətlənmir. Yəni ki, Türkiyənsə də dini yox. Azərbaycanın Bakıda, Kürdəmirdə, Gəncədə bunlar hər hansı baş verməsi və o təlimlərin bilici təlimlərə keçirilməsi sözün həqiqi mənasında həm qətiyyət, həm də gözdağıdır, həm də perspektiv üçün çox şeylərdir. Türkiyə tədricən burada E, Mən e, o siz statusdan nə məzəddi ki bir statusdan da yazmışdım yeri gəmişən yani, elə Kırım ha Kırım xəbər ajansı var. Yəni Türkiyədə onlar da məndən xəbəri məsələlərə münasibət verəndə dedim ki biz çox istəyirik ki burada bir üs yaransın. Üs yəni baza yaransın. Evet. Daimi baza yaransın və bu çox yaxşı olar, perspektivdir. Bu birdən belə təbii ki asan məsələ deyil. Rusiyanın burada çox sürətlə geri çəkilsin, burada Türkiyənin hər bazası yaranmasa Ə, Rusiya qəbul eləməyəcək. Onda nə olmalıydı? Deməli, Qarabağın azad edilməsi məsələsi təbii ki, Azərbaycanın ərazi bütövlüyü göznəmə şərtilə. Yəni hansısa sülh danışıqları sürətləndirilməsi və konkret nəticələrə əldə olunmasını həm biz belə də hücum taktikası kimi istifadə etməliyik, həm Türkiyə də Moskva qarşısında ot məsələləri qoymalıdı ki, yoxsa əks təqdirdə belədir. Amma burdan da doğan, ola bilsin ki, təxribatlar olsun, bizim söhbətimizə e, dəyə bilərik. E, Belədim, ard-arda qətiyyətli qərarlar, Aya Sofya olsun, istər e, Azərbaycanın reyinə bəyanat olsun, özü sətşəkildə bildirdi bu bəyanat. Hətta Erdoğan Ermənistanı xüsusi bir mesajla göndərdi və ardınca Naxçıvanında gələn Türkiyə hərbi qüvvələrinin təlimi məsələsi. E, Çoxları düşünür ki, bu qədər sərt addımlar Türkiyənin özünə də bir ziyan verə bilər. Təbii ki, Rusya maraqlarından da keçəsi deyil bu regionda və Ermənistanı xüsusi təxribatdı, xüsusi xəyanətkarlığın da gəlsək üstünə. Türkiyənin özünü odatması onun üçün hansı təhlifə yaradır? Mən deyim ki, o təhlükəni artıq xəbər nöqtəyə nəzərən, təbliğat nöqtəyə nəzərən erməni mediyası yaradır, erməni siyasətləri yaradılır da. Nədən başlayırlar? Deyiz, gördüzmü? Həm Türkiyə Cumhurbaşkanı, həm Xarici İşlər Naziri, həm Müdafiə Naziri xüsusi bəyanatla çıxış edirlər. Və bütün bunlar deyir, azmış kimi, e, Azərbaycan hərbiçiləri, yəni Kərim Vəliyevin simasında və hərbi hava qüvvələrinin komandanı cəlbəsində Türkiyə Müdafiə Nazirliyində qəbul olundu və ondan sonra Türkiyə e serbi sənaye kompleksinin rəhbəri ilə görüş keçirildi. E, onunla görüş keçirildi və ardınca da sual verirlər. Niyə dünya bu məsələyə münasibət bildirmir? E, niyə bu məsələyə münasibət bildirmir ki, Türkiyə konkret olaraq Azərbaycanı silahlandırır, Azərbaycanı kömək eləyir və sabahları bizə qarşı təhrifat ola bilər. İstəy Qarabağda, istəy Ermənistanda olur. Təsəvvür edin ki, Ermənistan məsələsində qoyurlar, görək ki, Türkiyə silahlar Ermənistanı. Yəni bu onun altyapısını onlar yayıblar artıq. O deyil sidə təbliğat Türkiyə bu o da düşmə. Onu yayıblar və təhrifatdan uzaq deyil. Siz fikirləşin, biləsiz ki, bu günlər hərbi təlimlər keçirilməmişdən 2 gün əvvəl həmin o dediyimiz söhbətimizin əvvəlində ki, David Tonay kimlərlə görüşdü kimləri qəbul etdi, yəni ki. Birinci Rus səfərin. Yəni Ermənistandakı Rusiya səfirliyinin nümayəndəsi Kapurkinlə və orada hərbat daşıver Andrey Grishuk polkovnik onla görüşdü. Ardınca Fransa səfiri ilə görüşdü. Paralel olaraq Başqərargah rəisi, deməli Amerika Birləşmiş Ştatlarının həm hərbat dişisi, həm də səfiri ilə görüşdü. Fikir verdisdə bu işləri kim görür? Baş nazir görmür. Müdafiə Nazirliyi görür, həm nazir özü görür, həm baş-qərərgah rəisi görür və bunlar bir növ nəyi hazırlayırlar orda ki, Türkiyə bu təlimlərdə provokasiya eləyə bilər, təhribat törədə bilər. Amma o təhribatı bunlar özləri törədə bilərlər. Vardıq harda törədə bilərlər, sərhəddə yox. Qarabağ cəbhəsində törədə bilərlər. Və biləsiniz ki, xəbərlər içərisində bir regiondan gələn xəbərlərin arasında məlum olur ki, Qarabağ cəbhəsində xeyli qüvvələr topluyublar. Təbii ki, hücum etmək nöqteyi-nəzərindən yox, amma yəni göyəkdə biz belə müdafiə nöqteyi-nəzərindən, amma orada bir ə, təxribat da törədə bilər. Və bu təxribatda Rusiya kömək edə bilər. Həmen Tonoyana və Tenoyana adi bir yüksəklik almaqla, adi mən demirəm ki, nə seç işəli almaqla tonanı qəhrəmana çevirə bilərlər. Sabah həm paşinyana alternativ kimi irəli sürə bilərlər və tezliklə elə şərait yarada bilərlər ki, daxildə narazılıq artar, sərər qazın qiymətini bir az da qaldıra bilərlər, əhalinin narazılığını qaldırır və paşinyanı yola salır. Bütün bunlar hamısı mümkündür və bunların nədir deməli, biz nəyi gözləməliyik? Xüsusi təhlükəsizlik tədbirlərimizi gözləməliyik. Yəni fikirləşmək ki, başımız hərbi təlimlərə qarışdı, hərbi təlimlərdə və düşmən Deməli Qaraqabğ cəbhəsində xüsusi təhlükəsizlik tədbirləri, kəşfiyyat, əks kəşfiyyat tədbirləri görülməlidir. Kompleks hərbi hazırlıqla tədbirlər görülməlidir. Yəni ayıq-sayıq olmalıdır. Olmasaq, yəni ki düşmənin xislətində bu cür təxribatların olacağı qaçılmazdır. Ona görə biz ayıq-sayıq olmalıyıq, çünki düşmən buna bir növ altyapısın hazırlığını aparıb ki, ayaman, göymə, türkələr gəldi məsəl üçün, dinc Qaraqabğ cəmaətinə hücum elədi. Bunlar bir sizdə belə şüvən salmağa belə bir e, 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 çox pərgarddılar bu işdə, peşəkarlıkları var, eləyə bilərlər. Dünyada həmin o Ermənin diasporunun e, təbliğatının nəticəsində, lobiciliyin nəticəsində bunu e, böyüdə bilərlər. Ona görə də mən hesab edirəm ki, yəqin ki bütün bunlar hamısı nəzərə alınıbdı. Bizim Müdafiə Nazirliyi tərəfindən, ümumiyyətlə təhlükəsizlik sistem tərəfindən bu işlər görülür. İnanım ki, e, regiondan daha artıqsa, e, İranı e, yadasanmamaq mümkündür, çünki İran da Ə, öz xüsusi maraqlarını qoruyan, regionda qoruyan bir dövlətdir. Amma bu ə, zaman ərzində İran tərəfdən nəsə bir suskunluq var və bu tamaşaçılarımız da narahat edir ki, hətta Türkiyə qoşunları ə, təlimə belə gələndə Naxtalanla İran da sərhəddir. İran öz suskunluğunu nümayiş etdirir. Bu suskunluğun arxasında bir problem çıxa bilərmi? Mən deməzdim ki, suskunluq müraciətidir. Əl altından özünə məxsus təbliğatlar var, işlərini görürlər birini mən deyim. Bu günləri yəqin e, sizdə rast gəlmisiniz. E, i̇nternetdə və ağqalla bütün WhatsApplara göndərlirlər bir xəbər göndərlirlər ki, Türkiyə Suriyadakı dey, belə radikal dindarları, təkfirçiləri, hətta belə deyirlər ki, də dey, ki terrorçuları hazırlayır Suriyadakı, hazırlayır öz tərəfində onları və artıq Qarabağa gətirib. Göyək Azərbaycanə gətirir. Hətta bir e, İran <coughs> səfərləmirəmsə, profili var idi. Belə belə xəbər tirajlamışdı və bu tez də yayıldı. Tezi ki yayıldı. Türkiyə e, Naxçıvanı işğal etdi. Hətta belə bir status yazmışdı. Təbii ki bu İran bu bölgədə istəmir ki Türkiyə möhkəmlənsin hə? və elə hansısa bir şəkildə və bu cür təbliğat, yəni deyək ki Rusiya qədər e, İran e, Ermənistanı təsiri e, nə mənada təsir, siyasi təsiri e, Rusiya qədər olmasa da başqa cür təbliğatla məşğuldu və dünyanın gözündə Türkiyəni salmaq üçün Niye Türkiyə Aman Dora gəlir? O Türkiyəyə terrorçular gəlir, Azərbaycanaca kömək eləmə. Bax bu İranın xəttidir və artıq o internetdə yayılmaq, digər xəbərlər, hələ bizə məlum olanları budur. Mən yenə deyirəm ki bu istiqamətdə Türkiyəni gözdən salmaq istəyir. Bizi də gözdən salmaq istəyir və faktiki olaraq Ermənistan'a daha doğrusu separatçılara köməyini Növbəti dəfə göstərir ki, dünya görsün ki, guya ki Qarabağda gəlib vuruşan terrorçulardır, dindarlardır. Məsələn fikirlərinə artıq İslam təşkilatçılığından çıxarır, İslam təşkilatçılığına çıxarır. Yəni gəlmişdir dövlət başçısı bir neçə dəfə dedi ki, bəziləri ki özləri müsəlman deyillər, amma düşmənə daha çox qapaçılır, düdməyin işləri görülür. Həmin məsələlərdən biri dolayısı ilə təkcə bu Yordaniya və hətta ki o divanın münasibətləri məsələsi deyil belə dolası ilə elə İranla da olan münasibət. Mən elə fikirləşirəm, çünki bizin də bir çox zərbə görürük. Və son bizim bu hərbi əməliyyatda, birgə hərbi əməliyyata kölgə salmaq üçün Suriya variantında, terrorçu variantların, terrorçuların gəlməməsəsə, yalandan ortalığ atması ilə istəyən kimi İranın da o susqunluğu deyil, o təbliğatının tərkib hissəsidir. İlham bəy, Türkiyə o ordusunun Azərbaycan da gəlib bir keçirilməsini e, belə deyim, e, hər kəs bu işin ə e, mahiyyətinə vara bilməz. Çünki bu e, sahənin e, peşəkarları deyil. Sadə e, tamaşaçılarımız üçün belə deyim, bu e, məsələlərdən başa çıxmayan insanlar üçün e, bunun bu təlimlərin Azərbaycan və Türkiyəyə və ümumiyyətlə regiona xeyrini izah edə bilərsizmi? E, bu tədrici prosesdir. Bu proses əvvəl axırı baş verəcək. Niçə illərdir ki, yüz illər, elə biləyirlər də, 200 illik ki, Cənubi Qafqazda Rusiya Rusiyanın elə var. Əseri dağılandan sonra belə Rusiyanın belədəki mövqeyini qoruması, Rusiyanın təsirinin altında qalması bir növ belədə hətta razılaşdırılıb, təkcə Qərblə. Hətta Gürcüstan nə qədər belədəki Rusiyanın təsirindən çıxsa da, deyək ki, sabahlar NATO-da yoxdur, hələ yoxdur, çünki Rusiya bu məsələyə çox belə qısqançlıqla yanaşır və 2008-ci ildə gördüyümüzdə ki, Gürcüstanla elədigi müharibə yalnız Qərbün köməyi ilə dayandırılıb. Yəni başqa bir şey olmadı. Ona görə də fikirləşək ki, bu məsələlərin bizə sizləsiz kömək bu sabahları deyək ki, hə, bəzi adamlar elə bilər ki, çox üzr istəməyə elə rayondan bizə xəbər gəlir ki, Türkiyə müharibə başlayır burada. Hə, yəni elə fikirləşirlər. Yəni, Deyənlər ki, o deyilir ki, bu təlimlərdir. Türkiyə müharibə eləmir burada. Biz bir yerdə təlim keçirik. Yəni ki, insanlar da belə bu amma bir prosesin, son prosesin belə də ki, bir planın ilkin addımlarıdır. Bu addım attım olur. Zaman zaman olur. O beynahaq şərait ki deyirlər. Beynahaq şərait təqribən bu istiqamətdə gedir. Mən çox istəyərdim ki Türkiyə bu siyasətində davamlı olsun. E, sizcə Amerika və Qərb niyə görə suskunluq nümayiş etdirir? Suskunluq hətta nədə olur deyir ki, falan kəs razılığını suskunluqla bildirdi. Mən sizə bir şey deyim. Qərbün nəzərində söhbət burda Azərbaycan deyil. Rusiya Qərbin nəzərində Rusiyanın geri çəkilməsi Qərbin maraqlarındır. Bunu gördüyü susqundu. 2016-cı aprel döyüşlərində də Qərb susqun vəziyyətdə ə. qaldı. Nə idi ki, Qərb burada geniş mənanı fikirləşir. Daha böyük mənanı fikirləşir, ə. daha ə. böyük düşünür. Ümid ki, gedən proseslər o da qlobal dəyişikliyə gətirib çıxarır. O qlobal dəyişiklik təkcə bizim nə isə azad etməyimiz və ya də Ermənni nə isə tutmağla məsələn həll deyil. Burada kiminsə təsirinin azalması, kiminsə tam bir regionda həqiqi mənada sülhün mövcud olması bu Qərbin istəyidir. Qərbin istəyidir, ona görə də Qərbin susqunluğu normaldır. Ərbəni susqunluğu təbii ki, e, Türkiyəni, Türkiyə NATO-nun adı ilə gəlmir axı ora. Acıb burada təlimləri birgə keçitmiş ki, Türkiyənin əlahiddə imkanı var. Necə ki Suriyada döyüşür, necə ki e, Liviyada döyüşür, NATO-nun adı ilə döyüşür ki, bu ölkələrdə, hətta yeri gələndə NATO ölkələri ilə, hətta başda Amerika Birləşmiş Ştatları ilə üzr istirib kəlləkəlliyə gəlir. Yəni fikir ayrılıqları məsələdir. Amma bu məsələdə elə bir fikir ayrılığı yoxdur. Ona görə yoxdur ki, bilirik ki, burada məqsəd bu hərbi təlimlər sülh məramlıdır. Amma bunu da bilirlər ki, həm də Türkiyənin bu coğrafiyada möhkəmlənməsi deməkdir. Yəni mənim də son sualım elə məs bu general Polad Həşimoğlu ilə bağlıdır. Cəmiyyətdə suallar çoxdur, Bəl. amma bu günlərdə Yaşar Aidəmir Aidəmirov demə generalımız Bəl. belə bir vəsiyə ilə sürdü ki, bu Ermənistanın işi deyil. Burada daha güclü bir dövlətin, təbii ki, o, Rusiyanın nəzərdə tuturdu bununla bağlı əli var. Amma ardınca belə bir koordinat məsələsi çıxdı ortalığa və orada rabitə sistemi ilə güdürmə, çünki Osman gündür Cəhədduddayevin öldürülməsi məsələsini nömunə gətirdi və bildirdi ki, bu qurğuları, rabitə qurğularını Azərbaycanda istehsal edən şirkət belə araşdırılmalıdır. Mətcə, bu məsələni koordinatın kim tərəfindən verilməsi və ya xud rabitə vasitəsi ilə əldə olunması məsələsini araşdırmaq çətindir, yoxsa asan məsələdir. Və bu məsələ birinci nəfə dəyl qalxır. Siz özünüz dediniz Hı. kimi, e, bizim generalimiz şəhid olandan bəri də bu söhbətlər gedir. Çox qəribə ki, bunu həm hərbiçilər eləyirlər o söhbəti, həm sadə adamlar eləyir və insanlar daha çox e, hərbiçilərindən, hətta belə də ki, informasiyalar, bu informasiyalar. Yəni ortada real rəsmi informasiya yoxdur siz fikir verirsiniz. Biz bildiyimizə görə, yəni ki, hərbi prokurorluq cinayətçi qaldırıbdı. Yəni bu faktiki olaraq biləsizlər, bu Azərbaycan ərazisində döyüşlər getmir, amma bizim general qədd edilir. Bu terror hadisəsidir və bunun sözünə gəlməsində beynəlxalq məhkəməyə qədər aparmaq mümkündür. Amma siz deyən kimi bu belədək ki, şaiələr var. Bəlkə də real əsası olan şaiələr var. Yəni ki, bütün bunlar hamısının nə son verə bilər? rəsmi informasiya. Də Çox təəssüf ki, biz hətta mərhələli rəsmi informasiyanı görmürük. Yəni ki, bu olub. Yəni yenə yəni, faktiki olaraq generalin ölümü barədə rəsmi, o şərait barəsində rəsmi informasiya biz yoxdur. Də yəni hamımız deyirik, biri deyir ki, komandan məntiqədə öldürülübdü, komandan məntiqə göyə sovurulub. Biri deyir maşında olubdu. Biri deyir e, adi maşında olub, biri deyir sanitar maşında olub ki, prikretya belədəki görüntü yaratmamaq üçün. Yəni bunlar hamısı bizim üçün birisidir, rəsmi məsələ deyil. Ona görə də bəli bir azdan sonra bir az da də genişlənəcək. Rəsmi rahat olmaq üçün. Çünki şayələr ə, o, o şayələr artacaq və o satqınçılıq məsələsinə də bir az e, belə də ki, əsaslar verilibdi. Hə. Təkcə məsələdə yox, bundan qabaqki məsələlərdə də belə bu istiqrayl döyüşlərində də. Ona görə də bu daha da inkişaf etdirəcəyini və açıq deyim ki, bu bizim xeyrimizə deyil. Çünki birisidir, düşmən qalib bir tərəfdə, bu işi düşmən görür özüşümüzdə belədək e, ki günahçılar axtarırıq. Bunu hamısının son vermək üçün bunu mərhələli informasiyalar versinlər və bizdə hamımız jurnalistlər də cəmiyyət də bilsin ki bu hansı şəhər. Amma bu real informasiya olsun. Üst dördlü informasiya olsun. Əgər burada günahçı varsa, siz dediyiniz o məsələlər var ki, e, koordinat vermək necə duday. Ona görə də mən versiyalardan biri kimi soruşdum. Əgər e, şəhid generalımızda rabitə sistemi olubsa, tutaq ki ə mobil telefon olubsa bax görürsüz son bir 5 zəngi kim eləyir ona. Yəni burdan da bir ehtimal yaranıb bilər, tapmaq olar ki belədir. Hər halda bütün bunlar jurnalistlər sual verəndə biz ehtimal olaraq cavab veririk. Amma bu ehtimalların hamısını bir kənara qoyub rəsmi informasiyanı biz gözləyirik. Yəni heç olmasa informasiya ilkin informasiya verilməli də və deməli ki, araşdırma aparılır, növbəti veriləcəkdir. Bu informasiyalar olsa hər halda şaiələrin qarşısı biraz alınar. Yenib təşəkkür edirəm, çox sağ olun. Sağ edirsiniz. olun, dəvətinizə görə təşəvvürən yes. təşəkkür edirəm. Sağ olun. Bu gün bu qədər az tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı təbrikəslik üzrə ekspert İlham İsmail idi. Sağ olun, sağ olun. Aqqa.